Bura bizim Teymur Müsyanlı kənd 850 məktəbi olub. 850 məktəbə mən birinci sinifə 1960-cı ildə gəlmişəm. Həmin ili Eyvazlı rəhmətli Əyfər müəllim buranın direktoru idi. Həmin ili Əyfər müəllim gedəndən sonra rəhmətli Misrixan müəllim bizim müəllimimiz oldu məktəbin direktoru. Bir neçə ildən sonra İsrafil müəllim də məktəb direktoru gəldi bura. Sonra İsrafil müəllimdən sonra deməli Mamet müəllim oldu bu məktəbin direktoru və bu məktəb bir neçə illərdən sonra orta məktəbə çevrildi, oldu Teymur Müsyanlı kənd orta məktəbi. Bu yardımcı bina idi. Burada 4 dənə sinif tikdilər. Bunun divarını, bunlarını Surfay dayı götürmüşdü. Yani bu salığı o kişi eləmişdi, məktəb müəllimlər də kömək eləmişdi bu məktəb, buranın tikintisinə. Burada ibtidai siniflər təhsil alırdı. Bu isə məktəbin əsas binasıdır. Həmişə 11-ci sinif bu kəllə sinifdə oturardı. Bu 11-ci sinifin qapısıdır, girəcəyi pəncərəsidir. Arxasında da həmişə belə ağaclıq olardı. Ağaclıq var idi. Bu bizim məktəbin əsas binasıdır. Bu məktəbin üzvəri olan hissəsidir. Bu da ibtidai sinif olmuşdu. O bina yardımcı bina tikilənənə qədər. Sonra ibtidai sinif buradan köçdü. Bura oldu 5-ci sinifin otağı. Bu nisbətən qaranlıq sinif idi. Adətən 6-cı sinif, deməli 6-cı siniflər bu otaqda dərs keçirdi. Bir də qaranlıq sinif bu idi. Bu laf qaranlıq idi. Çünki bunun qabağında belə bir şəbənd tikilmişdi sinif. O 8-lik məktəbi olanda 8-ci sinif burada olurdu. Bura 8-ci sinifi. Çünki 8-ci sinifdən nisbətən uşaqlar az olduğuna görə balaca idi özdə biraz. 8-ci sinif, bax, indi bu yoxdur. Dağılıb bu yoxdur, o şəbənd. Bax, bu, bunun qabağını kəsirdi. Ona görə o sinif, o sinifə qaranlıq sinif deyirdilər. Həmən qaranlıq sinifdə 7-ci siniflər dərs keçirdi. Bura müəllimlər otağıdır. Məlumər otağı, bax, burada yerləşirdi. Qaranlıq siniflə, qaranlıq olan otaqla yan-yana olan sinif idi. Yəni, biz burada, yəni, müəllimlər burada otururdular. Direktor da otağı da burada idi, dərslə müdürü də burada otururdu. Məktəbdə içəridə bir divan var idi. Həmin, bir də qabağı üstə olur, bir də Mamet, rəhmətli Mamet müəllimin üstə olur, yerləşirdi. Yəni, mən işlədiyim vaxtlardan danışıram. Sonradan məktəbimizin direktoru, Allah rəhmət eləsin, çox hörmətli Cəlal müəllim məktəbin direktoru oldu. Burada artıq onda mən bu məktəbdə işləmirdim. Mən Qubadlıda Təbiəti Mühafizə İdarəsində işləyirdim. Ancaq Cəlal müəllim rəhmətliklə biz burada dərs keçmişik. Belə bir yerdə müəllim kimi, sıravi müəllim kimi müəllim işləmişik. Bunun da yan tərəfində, müəllimlər otağının arxa hissəsində aşağı bağdan gətirilən şam ağacından bir sinif düzəlmişdi. O sinifdə də 6-cı sinif dərs keçirdi. O da yoxdu. Yəni, o ağac qalmaz 30 ildə. O dağılıb gedib, onlar da yoxdu. Hə, bax, belə. Bura bizim Teymur Müsyanlı kənd orta məktəbinin binasıdır. Bu məktəbə Cəlal müəllim rəhbərləyirdi, pedagoji kollektivə rəhbərləyirdi və biz buradan köçkün düşəndən də sonra bir müddət rəhmətli Süleyman müəllim də bu məktəbin direktoru oldu. Ondan sonra məktəbə sahib duran olmadı. Yəni, heç kim ürəyi gəlmirdi ki, gəlib o kəndimizin dirəyi olan, kəndimizin nətər deyim, sayılıb seçilmiş ziyalılarına olan Cəlal müəllimin və Süleyman müəllimin yerinə heç kim məktəb direktoru getmək istəmirdi. Şəxsən mənə də təklif olundu, ancaq mən onu qəbul eləmədim və Sumqayıtda məktəbi yığıb Qəzyanlı Fəxrəddin Hüseynov, Fəxrəddin müəllim apardı Müşfiq qəsəbəsinə, hal-hazırda Müşfiq qəsəbəsində Teymur Müsyanlı kənd orta məktəbi fəaliyyət göstərir. Bax beləcə.